Sol səthi bud böyük dəraltı venada 3-cü dərəcəli ağır dərəcəli çatışmazlıq, yəni hətta tromb da var qeyd olunur. Yəni bu xəstə artıq yazılana əsasən o vəziyyətdədir ki, çarəsizdir. Yəni bu adam əməliyyat olunması qeyri-mümkündür. Ömürlük damar corabına düçardır. Yəni bu dopplerə görə biz xəstəyə heç nə etməməliyik. Yoldaşına görə əməliyyata hazırlanır və buradakı nəticəyə görə o əməliyyat belə olduqca ağırdır, risklidir. Amma reallıq nədir? Cihazla baxanda, dopplerlə baxanda görürük. Xəstə göstərilən damar budur. Reflüksı yoxlayırıq, qanın geri axını, heç bir qanın geri axını yoxdur. Tamamilə normaldır. Həm dərin venaları, həm səthi venaları. Bunun nə problemi varsa, beləcə üstü olan kapillyarlardır. Ona görə hər dəfə deyirik, əməliyyat edən, müalicəni planlaşdıran həkimin özü tərəfindən dopplerin müayinənin aparılması bu flebologiyanın qızıl standartıdır və düzgün doppler müayinə aparılması. Əks halda bir çox halda boş yerə lazımsız əməliyyat edərik və ya bir çox halda xəstəyə ümidsizlik verərik ki, sən çarəsizsən. Real durum nədir? Biraz öncə qeyd etdik. Xəstənin heç bir problemi yoxdur, hər şey normaldır. Yoldaşına bağlı əməliyyata da gedə bilirsiniz.